Videoya keçməzdən öncə kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Videonu hazırlamaq saatlar alsa da videonu bəyənmək saniyələr alır. Şərhdə öz fikirlərinizi yazın. Müəllif Türkiyə və Rusiyanın regional proseslərdə ciddi təşəbbüslərlə çıxış etdiklərini, qərbi neytrallaşdırdıqlarını və bir çox cəbhədə birlikdə hərəkət etdiklərini vurğulayıb. Bütün çətinliklərə baxmayaraq aralarındakı münasibətlərin davam etdiyini yazan müəllif indi hər iki ölkənin Əfqanıstanda anlaşa biləcəyini diqqət çəkib. Türkiyə və Rusiya qərbi Suriya, Liviya və Qarabağdan qovduqdan sonra əl-ələ verib ABŞ-ın Kabildəki yerini almağa hazırlaşırlar. Amerikalılar 20 illik müharibədən sonra Əfqanıstandan geri çəkildikdə və onlarla və digər NATO qüvvələri ilə birlikdə bölgəni sürətlə irəliləyən Talibana verdikdə. Türkiyə Vaşinqtona paytaxt hava limanının təhlükəsizliyini təmin etməyi təklif etdi. Bir fransız generalına görə hava limanına sahib olan paytaxta da sahib olacaq. Əfqanıstanın əcnəbilər üçün əsas qapısı olan Kabil hava limanını alan Ankara ölkədə qalacaq beynəlxalq qüvvələr. Diplomatlar və digərləri üzərində güclü kart əldə edib. Bu, Türkiyəyə Orta Asiyada əsas oyunçu olmaq fürsəti yaradır. Müəllif artıq Türkiyənin hər iki ölkədə hərbi bazalarını quraraq bölgədə əsas oyunçulardan birinə çevrildiyini yazıb. Rusiya və Türkiyə 2020-ci ilin payızında Azərbaycan və Ermənistan arasında 6 həftəlik müharibə zamanı qərbliləri Qarabağdan da kənarlaşdırdılar. Moskva və Ankara 1992-ci ildən bəri münaqişənin nizamlanması ilə məşğul olan ATƏT-in Minsk qrupunu da proseslərdən kənarda qoyaraq Qafqazda siyasi və hərbi həll yolu ortaya qoydular. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.